Ədəbiyyat mənim üçün bir məktəb olmuşdur. Mən ədəbiyyata həyat fənni kimi baxmışam. Ədəbiyyata mənsub olduğu xalqın, millətin milli sərvəti kimi baxmışam. Özü də o xalqın bütün sərvətlərinin fövqündə dayanan milli sərvət kimi. Bəlkə də bu hisslər məni ədəbiyyata gətirib bağlamışdır. Mən 1919-cu il mart ayının 12-sində Naxçıvan Muxtar Respublikasının Şah Taxtı kəndində anadan olmuşam. İbtidai təhsilimi kənddəki məktəbdə alandan sonra gəlib Naxçıvan şəhərindəki Dəmir Yol Məktəbində oxumuşam. Sonra pedaqoji texnikumu bitirmişəm. Sonralar isə Azərbaycan Dövlət Universitetini bitirmişəm. Tələbə olarkən ədəbiyyata məndə böyük maraq əmələ gəlmişdir və mən başqa fənnilərdən daha çox ədəbiyyata meyil eləmişəm. Bu da gətirib məni çıxarmışdır yazıçılığa. Mən ədəbi yaradıcılığa Baharın Hekayəsi povesti ilə başlamışam. Ədəbi ictimaiyyət mənim povestimi yüksək qiymətləndirib, o povest bütün oxucu marağına səbəb olub. O vaxt xalq şairi Rəsulza yazmışdı ki, Baharın Hekayəsi povesti Azərbaycan ədəbiyyatında son illərdə yaranan ən yaxşı, ən layiqli əsərlərdən biridir. Əlbəttə, bütün bunlar məni ədəbiyyata daha da həvəsləndirmişdir, yazıçılığa daha dərindən, daha nə cür deyərlər, belə həvəslə sövq etmişdir. Ondan sonra mən çoxlu hekayələr, novellalar, povestlər yazmışam, romanlar yazmışam. Demək olar ki, mən yarım əsrdən çoxdur ki, yazıçılıqla məşğulam. Bu müddətdə mənim 20-dən artıq kitabım çıxmışdır. Kitablarıma yaxşı rəylər yazılmışdır. Çoxlu məktublar almışam oxuculardan. Oxucular məndən yeni əsərlər istəmişlər və mən də yazmışam. Əslində, məni lirik yazıcı kimi tanıyırlar. Məni çox adam deyir ki, sən yerə şair olaydın. Və İsa Həbib Bəyli akademik. Yazır ki, Hüseyin müəllim şair olmalıydı, ancaq onu niyəsə nəsr cəlb eləyibdir. Keçib yazıcı olub. O da ondan irəli gəlir ki, o böyük maştabda olan hadisələri öz əsərlərinə gətirmək istəyir. Mən şeir də yazmışam. İlk şeirim Ədəbiyyat qəzisində çıxıb. O düşməndə qoymadı anasının qanı. Ancaq sonra mən görmüşəm ki, mən şair ola bilmərəm. Mən geniş miqyaslı şeylər yazmalıyam. Geniş hadisələri yazmalıyam.
Güneş doğan yerde geldin dünyaya. Qovdun önündeki payızı, qışı. Qəlbindən nur yağdı hər ilə, aya. Ömrünə çiləndi bahar yağışı. Nəciblik ömrünün oldu qayəsi. Söykəndin qədəmə, ürək səsinə. Gəldi qulağına Cavidin səsi. Ram oldun baharın hekayəsinə. Əsrin onda biri ömürdü, gündü. Aşdın hər sədləri, yoxuşları da. Qəlbinin oduyla həyata döndü. Öləndə oxuyan qu quşları da. Şirin xatirələr qaldı dünəndə. Ucuz şöhrətlərin qırağındasan. Ürəyin doludur hələ sinəndə. Sən hələ sabahın sorağındasan. Əcəmi Naxçıvaniyə, böyük memar Əcəmi Naxçıvaniyə həzr olunmuşdur. Əsrin onda biri. Mən ona görə əsərin adını Əsrin onda biri qoymuşam ki, Əcəmi 10 ilə o Möminə Xatın məqbərəsini tikmişdir. Mən də o əsər üzərində 10 il işləmişim. Deyilən yemək otağında yaxşı bir süfrə açsınlar. Mən bugün Usta Təcəmi ilə şam edəcəm. Rahat ola bilərəm, hökmdar. Dayan. Fərman hazırla. Dövlət adamına. Möminə Xatın ananın sərdarəsinin daha dürüst desək, qəsr-ı Ardənin tikintisinə başlasın. Bu tikiliş üçün Beytülmaldan lazımı qədər də sahib edilsin. Ümumi qaydadan kənar, müstəsna olmaq şərti ilə onu tikənlərə çəkilən fərzin 5-1-i, yox, 4-1-i qədər zəhmət haqqı ödənilsin. Məqbələnin özünün qoyulması gələn həftənin çərşənbə günü seyredilsin. Bu məqbələnin tikilişi memar Əcəmiyə tapşırılsın. Və bu sərdabə neçə il bəsdir? Tikilişdir. Öz hökmdar sənədlərlə sərdabənin layihəsi ilə tanış olmaq niyyətində deyil. Mən Əbubəkr oğluna çox inanıram. Neçə il bəsdir? Məncə ən azı 15 il. Ən çoxu 10 il. O çox azdır hökmdar. Çoxdur memar. 10 il, əsrin onda biri. Müzik
Gələn il yox, o bir il 90 yaşım tamam olur. Mən bu ömrümün, bu illərinin hamısını Naxçıvanda yaşamışam. Mən müxtəlif xarici ölkələrdə də olmuşam. Kurort şəhərlərinə də getmişəm. Bunların hamısında çox yaxşı məni qarşılayıblar, mənə böyük hörmət, ehtiram göstəriblər. Ancaq mən Naxçıvanı heç vaxt yadımdan çıxartmamışam. Naxçıvan mənim üçün çox əziz yerdir. Naxçıvanlar mənim üçün çox əziz adamlardır. Mən çünki buranın, dediyim kimi, 90 yaşa yaxınlaşıram, buranın havası ilə nəfəs almışam, buranın çörəyi ilə böyümüşəm, buranın suyu ilə böyümüşəm. Ona görə mən əgər Naxçıvanı bəyənməsəm, mən nankorluq edərəm. Balaş Azəroğlu mənə 80 illiyimdə şiir yazıb. Bizim yer kürrəsi ilk fırlananda mən cənuba düşdüm, sənsə şimala. Bir gün görüşmək üçün biz bu cahanda düz 80 illik çıxmışıq. Günəşə and içən, o da and içən, mənim ulu babam, əcdadım olub. Sən bu etiqadı yaxşı bilirsən. O da and içənlər oddan doğdu. Onun axıncı misraları belədir. Nənəmiz Həvvadır, babamız Adəm, ancaq biz göyləri etmədik mənzil. Cənnət dedikləri o gözəl aləm sənə Naxçıvandır, mənə Ərdəbil. Naxçıvan mənim üçün doğrudan da cənnət olur. Mən bu fikirdəyəm, yəqin eləmişəm ki, mənim yaşım çatandan sonra dünyamı dəyişəndə mənim ilə fəxri xiyabanım Naxçıvandakı qəbirsanlıq olacaq. Bəzən deyirlər ki, atadan, anadan yarışırın olar, oxuyurlar, mən onu əleyhinəyəm. Atadan, babadan yarışırın olar. Necə deyirlər? Ata, babalar deyib ki, filan şey belə olar. Bu da ona da, ata, baba deyib ki, yarışırın olar. Mənim yoldaşım 4 oğulun anasıdır. Mən 4 oğulun atasıyım. 62 ildir bir yerdə yaşayıram. Biz hələ bir-birimizin qəlbinə dəyməmişik. Məhəbbət elə şeydir ki, onu iki-üç sözlə, iki-üç cümlə ilə izah eləmək olmaz.